mənim əziz doğmalarım. Niyə doğmalarım? Doğmalar yol yoldaşlığında, çətin gündə, bir problem olanda hamı bir-birini tanıyır. Mən bugün seçicilərin qarşısına gəlməmişəm. Mən bugün doğmalarımın yanına gəlmişəm. Əziz doğmalar, bir seçki marafonuna başlamışıq. Bir seçki marafonuna qədəm qoymuşuq. Bu seçki marafonunda mənim istinad yerim, mənim söykəndiyim insanlar seçicilərimdir, sizlərsiniz, əzizlər, doğmalardır. Bu seçki dairəsinin, İnqilab İsmailovun, Mehmandarovun, Şıxlinskinin, Tusinin, Gəncə Prospektinin, Əbilov qəsəbəsinin, Dənizçi Zeytun küçələrinin, Naximov qəsəbəsinin, Zığ yolunun sakinləridir. Məhsəti küçəsinin sakinləridir. Bu gündə çox namizədlər gəlir. Hamısına hörmətlə yanaşıram. Mənim indiyə qədər əxlaqımda, indiyə qədər yanaşmamda kimsə qüsur görməyib. Kimsə görməyib ki, mən hansısa bir namizədin arxasınca söyüm, danışım, təhqir edim, seçicini, vətəndaşı, insanları ona qarşı köklüyüm, ona qarşı çağırım. Bu gündə deyirəm, hamısı Azərbaycan vətəndaşıdır. Biz seçicinin səsini təkcə burada seçici ilə o problemləri, məhəlli problemləri birgə həll etdiyimizə görə qazanmamışıq. Biz həm də millət vəkili kimi, Milli Məclisin tribunasından, Azərbaycan seçicisinin fərq qoymadan İnqilab İsmailovun, Gəncə Prospektinin, yoxsa Tusinin, yoxsa Mehmandarovun, Şıxlinskinin və yaxud Naximovun seçiciləri deyib də, bu mənim seçicilərimin problemi deyil deyib də, yaxamı kənara çəkən millət vəkili olmamışıq. Mən Azərbaycan problemlərinin hər birini, Azərbaycan vətəndaşının haqqı bozulan hər birinin, demokratik seçkilər naminə hər bir insanın məhkəmələrdə, hüquq mühafizə orqanlarında, sosial vəziyyət ağır olanların problemlərinin hər birini birər-birər o parlamentdə qaldıran, Azərbaycan xalqına, səlahiyyətli dövlət qurumlarına çatdıran bir millət vəkili kimi fəaliyyət göstərdi. Burada əyləşən xanımlarımızın, burada əyləşən axsaqqallarımızın, burada əyləşən gənclərin və burada olmayan Azərbaycan seçicisinin problemi var. O seçici probleminin dalınca da gedəcəyik. Biz istəyəcəyik ki, Azərbaycan təqaüdçüsü 65 yaşında pensiyaya çıxıb 3 il, 4 il pensiya almasın. Biz istəyəcəyik ki, Azərbaycan qadını 55 yaşında pensiyaya çıxa bilsin. Azərbaycan kişisi 58 yaşında pensiyaya çıxa bilsin. Və işini davam etdirmək istəyirsə, davam etdirsin. Pensiyaya təqaüdə çıxması ona işini davam etdirmək üçün məcburiyyət şəkildə pensiyaya göndərilməsi üçün əsas olmasın. Biz 18 yaşına çatana qədər hər bir Azərbaycan doğulan, hər bir Azərbaycan uşağının 170 manat minimum dərəcədə dövlətdən vəsait almasını təmin edə biləcək bir siyasətin tərəfdarıyıq. Ən böyük faciələrimizdən biri Ermənistan-Azərbaycan münaqişəsidir, Qarabağ münaqişəsidir. Biz istəyirik ki, Qarabağ problemi Azərbaycanın ərazi bütövlüyü və süverin hüquqları çərçivəsində həll olsun. Bəzən çox geniş danışırlar bu istiqamətdə, bəzən insanlarımızı qorxudurlar, müharibə ilə qorxudurlar, itki ilə qorxudurlar və s. Mən də müharibənin tərəfdarı deyiləm. Mən müharibə iştirakçısıyam, Qarabağ qazisiyam. Mən də müharibənin nə qədər ağrılar, nə qədər acılar, nə qədər bəlalar gətirdiyini bilirəm. Lakin ondan da böyük bəlalar gətirən torpağın işğaldan azad olunmamasıdır. Bir millətin torpağı işğalda olarsa, bir millətin qüruru, bir millətin torpağı işğal olarsa, bir millətin şərəfi və haqları uğrunda mübarizəsi heç zaman effekt vermir. Millətimizin ayaq üstə olması üçün, millətimizin güclü olması üçün, dövlətimizin güclü olması üçün mütləq və mütləq Ermənistan-Azərbaycan münaqişəsi həll olunmalıdır. Qarabağ torpaqları güzəşsiz şəkildə Şuşa ilə, Laçın ilə, Kəlbəcər ilə və küllü Qarabağ ilə bir yerdə işğaldan azad olunmalıdır. Hər qarşısında, hər qarşısında Azərbaycan bayrağı dalğalanmalıdır.